mühasib olsun Alman dili məlumundansa. Yəni keçmiş zamandadır cümləmiz. Ona görə həz indiki və ya gələcəkdə də bilməliyik. B variantında bacım Alman dili müəllimi olmalı idi. Məcburi deyim mə onu buna. Nosuki Alman dilisı yaxşı idi, yəni belə bir məcburiyyət yox idi. Ona görə b-ni çıxırıq. Qalırıq d və e variantı yəni, arasında. Burda indi hər ikisi eyni zamandadır. Sadəcə olaraq possibility demə, yoxsa deductiondumu? Nəticəmi çıxartmalıyıq bundan, yoxsa ehtimal? Təbii ki, possibilitydir. Yəni Alman dili müəllimi də ola bilərdi, belə bir ehtimal da var idi, çünki Alman dilisı yaxşı idi, amma o mühasib oldu. Yəni possibility var deyə cavab olacaq d variantı ə 27-də deyir ki, gərək isə mən zəng eləməyərdin, işdə olanda deyir. Çünki müdir də ordan da mənə çox az əbələşdi və çikidir o mənə əvvəcədən, yəni şəxsi zənglər barədə xəbərdar etmiş ki, olmaz deyir. Yəni burada artıq bu zəng gəlib ki, nəticəsində də müdir əsəbləşib. Yəni olub bitmiş bir şey var deyib, bitmiş zaman işlətməli idi. C D variantını çıxacağıq. must not have fond can't have phone. Deməli, e variantda deduction var, nəticə. Məsəl üçün desə ki, sənin telefonu yoxdur, sən zəng edəmiş ola bilməzsən mənə başqa səbəbi 100%. Onda deduction yoxdur, yəni burada. Yəni burada sadəcə belə deyək də, yaxşı olardı ki, gərək sənmə zəng eləməyərdin. Bu tərcümə var. Yoxsa obligation, sən mənə zəng etməməyə məcbur idin, bir zərurət, belə deyək və ya vacibliyik yoxdur. Ona görə cavab B variantı idi. 28-də deyir ki, Selli belədiyyətdə əsl native, yəni yerli doğma, həmin yerin danışan kimi, yəni əsl bir italyan kimi danışırdı. Amma deyir Hindistana köçəndən bəri o çox hissəsini, yəni italyan dilinin çoxunu unudub. Yəni amma əvvəllər olan bir şey idi, keçmişdə danışırmış native kimi. Ona görə keçmiş zaman istifadə etməli idik və burada e vəziyyətdə keçmişdə davamlı olaraq təkrarlanan bir şey keçmişdə native speaker kimi danışardı. Ardə-ərdə A variantı doğru cavabdır. Bitmişlik bir şey yoxdur. Keçmiş bitmişdi, işlədə bilmərik. Ya da ki, D variantı have to və ya required ondan da native italyan kimi danışması tələb olunurdu. Ya buna məcbur idi deyə bir şey deyə bilmərik. Keçmişdən danışırıq deyə has been iki bitmişdi olmaz. E-də də <coughs> deduction var. Məsələn desəydi ki, İtaliyada yaşamışdı deyə, hə, belə danışırdı. Nəticə çıxarda bilərdən. Burada nəticə çıxartmaq üçün bir şey yoxdur. Sadəcə just to speak, İtalyanlar kimi danışardı, amma köçəndən əvvəl Hindistanı unudub A variant. 29-da deyir ki, e, deməli, belə deyək də, çox istifadə olunmayan petrol mənbələri e, varmış kimi görünür deyə, e, deməli görünür deyə yoxsa görünür. Və deyir, belə bəzi ekspertlər də narahatdır ki, növbəti əsrdə beləlikdə bizə yetəcək qədər petrol olmayacaq. Yenə yəni, gələcək əsrdən danışır hələ, yəni gələcək zamandan danışır. Oğluya keçmiş bir, bir şey yoxdur deyə B C variantını çıxırıq. Qalırıq A, D, E variantı arasında. Bu bir ehtimaldır təbii ki. Belə görünür deyir, baxın orda sim, yəni dəqiq belədir demir, və də belə görünür. Iı, yəni ehtimal var, possibility-dir. Ona görə main not have istədirik. Yaxşı olardı ki, bizə yetəcək qədər neft olmasın. Bunharası yaxşıdır. E variantı işə də bilməzdik. D-də də eyniylə olmamalıdır. Bizə çatmamalıdır neft. Belə bir malımə işlətməyə ehtiyac yox idi. Cavab A variantı ola bilər ki, çatmasın. 30-da ə, deməli deyir bu gün indi, yəni heç kim o səhnəni təsvir edə bilməz də, yəni dənizdə döyüş getmə səhnəsini, amma döyüş keçmişdə gedib. Keçmişdəki dənizdə gedən bir döyüşdən danışır və deyir ki, heç kim bunu indi təsvirinə gətirə bilməz, bacarmaz yəni bunu. Həm deyir çox təsirli bir səhnə idi, həm də qorxulu bir səhnə idi. Yəni keçmişdə olub bitmiş bir ə, səhnəni belə deyə təsvir edir. Ona görə bitmişdi, eşitməli idi. D indi ki bitmişdi. Çıxırıq, qalır E variantı itmasd have been both an impressive and a frightening sight. Həm də burada bir növ deduction var, nəticə var. Yəni dənizdə özünüz təsəvvür eləyin, döyüş gedərsə necə bir səhnə olar. Həm daha qorxulu olar, yəni belə deyək, yaralandı, quru da qalıb onun kömərimə ehtimalı yoxdur və ya həm də təsirli səhnədir. O filmlərin çoxunda görürsüz keçmişdə və ya bu şeylərdə o vəkinklər falan dənizdə olan döyüşlər təsvir olunur çünki daha belə deyək təsiri daha diqqət çəkici səhnələrdə indi bu da oradan belə bir nəhcəyə gəlir ki indi yəni belə